سلام از تماشاگران برنامه همبست انسانیت رو خوش شلبسوز. من ایرج رضایی، آرش ناصری اتاق فرمانده من، عزیز همکارم سه سلام جدد در زیدیم. خوشحال که بزنن سوز، امیدوارم که او برنامه لمزدن خوشوز جمعش اولسون اندیه قدر. بجون بو برنامه شنبه مردادین 25'den 1399'da زبط olur. Bugün برنامه‌مizde şəhdarın karcərrəyin mordunda və pakmanın mordunda söhbət edəcəyik. Bu qış karcərlər, bu qış zəhmət çəkənlər, zəhmətkeşlər haqq hüquqlarından həmişə məhrum və səxtərin və çətin işlərə tən verirlər. Təmizləmək şəhri böyük tərin işdir ki, əyən bir həftə işləməsələr, bir həftə. Bu şəhər, bu məmləkət tamam qoxuyar və iyi götürər və nabudluğa gedir. Bu söhbətdən icazə verin, bugünkü qonağımızı sorumuzdə Pərvin Azad, Üzvü Komite Azərbaycan Hizbi Komünist Kargeri İran bizləndi, ta bu moriklərdə söhbət edin. Pərvin Azad, bərnamiyə həmbəsli insanına xoş gəlibsiniz. Sələm, məmnun. Təşəkkür edirəm. Pərvin Azad, kargərlər şəhdarı kargərləri ya həmən pakbanan İranda işlərinin şəraiti nəcürdür? Odurda ki, özünüz dediniz, bunların şəraiti çox çətindir. Yəni, bunlar 12 saat gündə işləyirlər. Hətta bəziləri cümələr də işləyirlər. Yəni, heç bunların tətilləri yoxdur bəziləri. Və bunlar çox, məxsusən bu, İndi bu şəraitdə işləri xub neçə bərabər olubdur və hər yan o moqə ki, hər yan tətil idi, bunlar heç tətilliği yox idi və siz işarə elədiniz ki, əgər bir həftə bunlar işləməsə, amma vaqiyyət budur ki, əgər bir gün bunlar işləməsə, əslən, شهر، نظافت، هر شی اصلا بیربرینا قرشار بلان ایتینده مثلا مهاجرت وارده که آیر شهر ردن جلبله، چپ دردن جلبله و مجبور روختان چون که خوب هیچ ایش تاپا بیلنیدله چون که بو ازوز بلیزد بو شهر رده، تیتیک شهر رده دولت هیچ سرمایه گذارده قلمه، هیچ ایش یخده بلان ناتارلıqdan gəliblə məsələn Tehrana, Buyan, Böyük şəhrlərə və məcburluqdan bu işi görürlər. Yəni, hətta bunların içində bəziləri lisansdır, bəziləri xoğun lisansdır. Amma dedim, beçarlıqdan məcbur olublar ki, bu işi görsünlər. Və bunların içində Əfqanlılar da vardır. Ki, gəlirlər və burada bu işi görürlər, bu işə məşğul olurlar və əlavə bərin ki, gərək özlərinə xəştəsinlər, gərək o pulu ki, alırlar, yollasınlar Afqanistanda ki, xanıvadələr yaşayırlar. Və bunlar bəziləri məsələn, görürsən ki, 65 yaşları vardır, 60 yaşları vardır, hələ-hələ işləyirlər və bunların işi, şəraiti, işləri çünki çox çətindir, bunlar tez mütəssifanə qocalırlar və o bimarlar ki, gəlir bunların sorağına belarıdır, varisdir, دیابت، بعد کل ناراحتی کلیه، بعد هپاتیت، ناراحتی های پوستی، بلار هموسی، بلار مرزلر دیچه، چونچه بلان اشلره بیدور دیچه، بلار مرزلر تیز بلان سراغنا جرده. و
Odur ki, dedim, hətta bulan içində uşaq vardı ki, 13 yaşındadır, 14 yaşındadır və bu işi görürük və bunlar bu suistifadə hətta bu uşaqlardan eləyirlər. Çünki qanunu konvansiyon hüquq kudakan یا پیماننامه hüquq kudakan اصلا bu uşaqlar زیر سن نباید bu işləri görsünlər. Amma məcburluqdan bu işlərə tən verirlər متاسفانə. من اتاق برای منو خواهش دارم و پیام من تزدن گرسن سینر اجازه برای ikinci سوال سوال داشته و اشاره لدن مرزلیه یا بلار سپیل آرسنا اجرالر روماتیسمه یا هر نمیه که دوچارولار بلان وضعیت بیمه‌لری və istixdamları nə cürdür? Aya imkanatı vardır ki, məsələn, bimədən istifadə edirlər, ya özlərin tez baş xərid edirlər, ya şərait vəziyyəti bimə və istixdamı bakmanlar nə moddir? Bunlar mütəəssifən yox. Bunlar şərhdarı, zir nəzər şərhdarı deyilən mütəəssifən və bunlar peymankar tərəfindən qərardad bağlayın bunların və bu peymankarlar bunları bimələrin pərdaxt eləmir və bu şərait ilə məsələn görürsən bir partban 60 yaşındadır və 30 il işləyibdir, təzə 2 həftə bundan qabaq bimə olubdur. O da da oğad gedib gəlibdir, oğad etiraz edibdir ki, məcbur olubda 2 həftə bundan qabaq bu adamı bimə eləyiblər. Odur ki, bunların vəziyyəti qərardadıdırlar və bu peymankarlar çoxlu su istifadələri bunlardan eləyirlər, bu zəhmət keçilərdən eləyirlər, bu bəmoğa vermirlə bilərlərinə, o məzaya ki, gərək təalluq tuta onları vermirlər, bimə eləmirlər, pərdaxt eləmirlər və bunlar biməsiz, özüz bilirsiniz, bu məqiyyətdə, bu baxarlığına, bu təvərrümuna, bu davalar ki, tapılmır və bu cür baxarlığına, bunlar baxan çox müşkilatına dəst və pəncə nəmirlər. الان کرونا ایران ده خب وضعیت اسف بارده و شوخ خطرناش ده باکبانلار مستقیما نظافت من شهر تمزله منم و چوخ یه رک کرونا ممکن دورده چوخ چوخ خطرناش اونسون دست به جریبان دلار بو وضعیت ده باکبانلارن شرایط نجور ده نقد احتمال ابتلالا و نجور özlərin muhafizət edir دولت نمین امکانları قوی بلان اختیارانلار Baxız, bunlar bu şəraitdə, dedim, bu şərait ki, alın vardı, bunlara çox məsələdir. Niyə ki, bunlar o vəsail ki, gərə mahtəcə, məsələn, dəstkeşdir, maskdir, bunlar odur ki, gərə توضیح یلر بلان ایتینده بلار متاسفانه ادور توضیح اول مورد به طور مصابه بلان ایتینده و بلان خانواده لره نیجران دیدی چون که اگر بلار bu vəziyyətindən korona tutsa, tutsala bunların xanivadələri də korona tutar. Niyə ki, bunların məsələn, o arva ki, rufdə gəldi, bir dana otaqdadır ərinə və əri mərizdir, az qar rufdadədir. Bir də otaqda bunlar yaşayırlar və
ayrı otaqda məsələn oğlanla gəlini yaşayırlar. Xop, əgər bu arvada şey olsa, bu korona tutsa, xop, fasilə ictimai ya rəayətə fasilə ictimai ki, eləyə bilməzlər, bunlar rəayət eləyərlər. Dən nəticə, hamı xanavadədə bu virusa doçar olar. Ya o ayrı parkban, məsələn, 30 yaşıdır və 2 dənə uşağı vardı, bir otaqdadır. 2 dənə uşaqla, arvadla özü bir otaqda zəmək edirlər, yaşayırlar. Xox, əgər bu virusu tutsa xanavadəsindən montaqlı olar. Və bu vəziyyətdə, bu şəraitdə dedim, bu bahalıqla, bu vəziyyət bimaristan, bu vəziyyət behtaş, bunlar ki, bilmə deyirlər, çoxlu xub nə dür istəyirlər, özlərindən mühafizət edirlər, nə dür istəyirlər, məsələn, da o davaları təhiyyə eləsinlər, o bimaristanda yatsınlar və bunlar hamısı puldur. Bu pulları, bu vəziyyət iqtisadı ki, vardır, bunlar nə dürüstəyirlər? Bunları həll edirlər. Çox xətərnak vəziyyətdə ehtimalı düşmən olmaqları koronaya çox yuxarıdır bu şəraitdir. Pərmin Azad, 20 Murdatda Xoy şəhərində etirazlar oldu Azərbaycan qərbində şəhərdarın müqabilində. Paçmanlar etiraz elədirə. Bu etirazdan nə biliriz? Etiraz əvvəlin dəfə deyirdi ki, etiraz eləyiblər. Bunlar neçə yol hamı şəhərlərdən, nə fəqət Təbrizdən, nə fəqət məsələn Qəzvindən, neçə yerdən deyəsən, bu parkbanlar etiraz edilir və buna görə etiraz edilir ki, əvvələn peymankarlan əlləri qət olsun, yəni şəhərdarı bulana müstəqimən qərardad bağlasın və bunlar qərardadı olmasın istiqdamısı və bunlara bimə, məzaya, hətta neçiyol, məsələn, bunların hüquqları verməyiblər. Neçə ay olub ki, bunların hüquqları pərdaxt olmayıbdır və bunlar hamısı buna görə bu etirazları eləyiblər ki, qullən əvvələn o hüquqları ki, pərdaxt olmayıb, onlar bir moğə pərdaxt olsunlar, bilmə eləsinlər və şəhərdarı müstəqim dəxalət eləsin, nə ki, versin peymankarlan əllərinə. Bu mordda bir film var, əyəm fürsət olsa da fərmana xarş edirəm, hər nəqət ki, fürsət var o filmi pəxş eləsinlər. Şəhərdarı bir tədad az kariyərlərin ixraz elədi və biz gəldik ki, bu beləmçi bir qədiyənin həqiqəti vardır ya yox. Xox, əziz bərədərim ağayı İsay Əliyiz, biləmizə buyurun ki, nə ittifak düşdü bərədərinci bir sözdən qədəriş təhlilədi? Sözü gəlmişsiz və həyə qadərimiz gəldi, dedi, sizdən gələ film götürüblər, dedim, nə var ki, belə filmi, dedi, film götürüblər, sonra xəbər dedim, yöntülamız var, dedi, səhər 9-da şəhərdadın, hər asət deyil, sözü səhər 9-da getdi, o müzafəsindən bahar, qoddu, oydu ki, sarsat bizi saxladı loyda, loyda dedi, la, sən bayyamdan pulun var, dedim, mən bayyamdan anından işləmişəm, ta bu aya kimi 5 aydır, bu yandan geri çıxatmışam, biməmi töhmüyü, pullağım qalır. Ta inki ağa bir dənə namə cətdi, ağa bunu imzalacına, şirkət tipki sənə bu çağırdınan ki, deyib gəlməcinə. Təşəkkür edirəm otaq fərmanından. Vaxtımız çox az qalıbdır və eləyəm mən ayrı suallar edəcəm təəssüfənə. Ümidvaram ki, ayında da Pərin Azad eləyə bilək, mortəyə söhbət eləyək. Bu əziz karjərlər ki, zəhmət keçdilər, bunlar mortəyə mən görə çox danışaq. Təşəkkür edirəm sizə. Əziz tamaşaçılar, bərnaməyə həmləsiniz həni tamaşa edirdik. Bugün bərnaməmizdə Şəhərdarın Karacərləyə Mordunda Pərvin Azadlar söhbət edirdik. Bərnaməmiz axı etmişdi, gələn bərnamə qədər şad qalın.